Ramiz Məmmədəli oğlu Əliyev 1946-cı il dekabrın 15-də Bakının Əmircan kəndində anadan olmuşdur. Əslən Qubadlı rayonunun Teymur Musqallı kəndindədir. Suraxanı rayonundakı 208 nömrəli şəhər orta məktəbində təhsil almışdır. 1964-1969-cu illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində təhsil almışdır. 1971-ci ildə Cəfər Cabbarlı adına Azərbaycan Kinofilm Studiyasında Mozalan Satirik Jurnalının redaktoru işləmiş, 1974-75-ci illərdə Kinostudiyanın senaristi, 1979-1987-ci illərdə redaksiya heyətinin üzvü, 87-92-ci illərdə Kinostudiyanın baş redaktoru işləmişdir. 1992-ci ildə Azərbaycan Tərcümə Mərkəzinin baş redaktoru olmuşdur. Bir neçə şeir kitabının müəllifidir. Ramiz Rövşənin ssenariləri əsasında çoxlu sayda bədii və sənətli film çəkilib. Şeir və hekayələri tərcümə edilərək bir sıra keçmiş SSR respublikalarında, eləcə də ABŞ-da, Almaniyada, Böyük Britaniyada, Fransada, Polşada, Bolqarıstanda, Türkiyədə və İranda çap olunmuşdur. Ramiz Rövşən 1997-ci ildə Müsavat Partiyasına qəbul olunmuş himnin sözlərinin müəllifidir. Azərbaycan Yazıçılar Birliyi İdarə Heyətinin üzvü, Azərbaycan fəlsəfi intellektual poeziya təmayülünün istedadlı və şəxsiyyətli nümayəndələrindəndir. Ramiz Rövşənin şiirlərini oxuduqca onun keçdiyi mifik əzabı duymamaq olmur və bu mifik əzabın mənşəyi klassik Azərbaycan poeziyası Füzuli kədəri, sadə səmimi insanların mücərrəd şəkildə əks etdirən Kafka, Kamyu, Markes və bunlardan öncə Dostoyevskinin yaradıcılığı ilə bağlıdır. Ramiz Rövşən poeziyası adi poeziya deyil, heç adiliyin poeziyası da deyil. Bu səssiz küysüz, fəqət qəzəbli və inatkar bir fəryaddır.